Özlərini dünyaya dırnaq arası kübar təqdim edən, mədəni fransızları nəslində gizlətdikləri bəşəri cinayətləri üst üstə yığsaq, bəlkədə nə filmlərə sığar, nə reportajlara, nə də kitablara. Fransızlar əsrlər boyu müharibə cinayətləri törədib və onları gizlədib. Bir neçə ay bundan əvvəl xəbər saytlarında məqalələr çıxmağa başladı. Mali hökuməti Fransa ilə müdafiə müqavilələrini pozduğunu elan etdi. İndi sual ola bilər ki, uzaq Afrikada baş verənlər niyə önəmli olsun, amma Yox, məsələ kifayət qədər ciddidir. Fransızlar təxminən 1880-ci ildə Maliyə gəliblər. Uzun sürən müharibə və soyqırımı nəticəsində Mali Fransız Sudanı adı altında Fransız Qərbi Afrikasının bir hissəsi olub. Əsrlər boyu Afrikanın 20-dən artıq ölkəsində öz hakimiyyətini quran fransızların müstəmləkə siyasəti II Dünya müharibəsindən sonra iflasa uğradı. Həmin dövlətlərə müstəqillik verməyə məcbur olan Fransa neokolonyalizm üsul idarəsini seçdi. Afrika ölkələrini əlindən buraxmaq istəməyən fransızlar yeni metodlar ələ atdılar. Həmin dövlətlərin ərazilərində münaqişələr yaratmaq və öz qoşunlarını dırnaqarası sülhməramlı missiya adı ilə yerləşdirmək Hazırda Fransa Afrika, xüsusən sahil regionu ölkələrinin əksəriyyətində siyasi, iqtisadi və mədəni sahələrdə təsirini artırır. Qırmızı dənizdə mövqeyini qorumaq üçün Cibutidə, hətta sahil regionunun Çad, Mali, Qabonda tutmuş Senegal'a qədər uzanan ərazidə hərbi bazalarını qoruyub saxlayır. Əsrlər boyu fransızları rifah içində yaşadaraq, özləri səfialətə və aclığa məhkum olmuş Afrika xalqları bu faktın qarşısında bu gün ərcizdir. Fransanın Afrikada apardığı siyasət iki amilə söykəndir. Əvvəla həmin ölkələrin rəsmi və tədris dilinin fransızca olması, ikincisi məcburi təhsilin tətbiqi. Qitədə fransız dilində danışanlar seçilir və onlar frankafon adlanır. Hətta beynəlxalq frankafon təşkilatı kimi də bir təsir vasitəsi yaradılıb. Təkçə rəsmi dili fransızca olan ölkələr deyil, eyni zamanda Mərakeş, Əlcazayər və Mavritaniyada da bu metodlar öz bəhrəsini verib. Sual yaranır ki, Mali də iki cinayətlər haqqında məlumatlar niyə yalnız indi ortaya çıxır? Məntiq var. Emmanuel Macron seçki kampaniyası zamanı mənfi xarici siyasət fonuna ehtiyac duymadı. Fransa gözəl tarixə malik ölkədir. Ölkəmizlə uzunmüddətli əməkdaşlıq edən ölkə Birdən birə Qarabağın işğaldan azad olunmasından sonra kartları açmağa məcbur qaldı. Bu hadisələr bir daha sübut edir ki, Fransa böyük dövlət rolunu itirə-itirə gedir. Təbii ki, bunun əsasında ilk növbədə müsəlman dünyasına nifrət dayanır. İmperiya və qüdrətli dövlət olduğu dövrdə Afrika və Asiyanın müsəlman ölkələrində qul alveri ilə məşğul olmuş Fransa artıq həmin ərazilərdə mövqelərini itirib. Bunların nəticəsidir ki, rəsmi Paris artıq müstəqil olan həmin ölkə lərlə bərabər hüquqlu davranmağa özündə güc tapmır.